Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efrimizə nitq mədəniyyəti rubrikası ilə davam edirik. Bu gün dilimizin və nitqimizin əsas tələblərindən olan leksik normadan danışacağıq. Studiyamızın qonağı Grammar Azi səhifəsinin təsisçisi Murad Hüseynovdur. Hoş gəlmisiniz Murad bəy. Hoş gəltdin Elinara xanım, təşəkkür edirəm dəvət etdiyiniz üçün. Murad bəy, sözün ona məxsus olmayan mənada işlənməsi, lüzumsuz anda mətnə daxil olması ciddi nitq pozuntusudur və bu leksik normanın pozuntusu adlanır. Elədir. Bildiyimiz kimi sözlərin leksik mənası izah lüğətdə verilir. Bu təkcə bizim dilə yox, hər bir dilə aid olan bir xüsusiyyətdir. Sözlərin nitqdə yerbəyər işlənməsi, lazım olan yerinə, lazım olan mənada işlənməsi insandan tələb edir ki, o dilə bələd olsun. Yəni biz birdirin istər xarici dilin, istər öz ana dilimizin yazı qaydalarını öyrənə bilərik, punktuasiyanı, orfoqrafiyanı öyrənə bilərik, amma e, leksik normadan xəbərimizin olması, o deməkdir ki, biz bu dilə daha yaxınıq, tanışıq. Yəni məsələn belə bir nümunə göstərəm sizə. Məsəl biz deyirik ki, e, mən səni sevirəm, yoxdur. Mən sənə qıb deyirəm. E, dildə xəbər ol qaradan deyir məsələn səni qiddə edirəm yax sənə sevirəm. Doğrudur bu ə, artıq leksik normadan da başqa digər birliklər tələb edən bir məsələ, təkcə leksik normaya aid deyil bu, hətta ə, feillərə aiddir. Bunu bilmək üçün ə, Azərbaycan dilinə, istə Azərbaycan istə digər dillərə ə e, daha yaxından bələd olmaq lazımdır. Bu dildə düşünmək lazımdır. Daha doğrusu doğrudur, belə deyək. Doğrudur, bəli. Hə, Çünki o hansı dildə düşünürsənsə, o dildə danışırsan və o dildə düşünə bilməyəndə sanki tərcümə kimi alınır. Bəyəq sizin qeyd etdiyiniz kimi ifadə olunur. Bəli, hətta hərfi tərcümə kimi alınır. Keyfiyyətsiz tərcümə kimi alınır deyərdim. Məsələn, leksik normada əgər e, bir tərəfi söz artığılıqıdırsa, digər tərəfi də sözlərin yerində işlənməsi, doğru mənada işlənməsidir. Məsələn sizə bir cümlə deyim. Azərbaycanın, tutaq ki, əsas ixrac məhsullarından biri neftdir. Amma bunu yerinə desək ki, əsas ə, xarici məhsullarından biri neftdir. Bu doğru deyil. Mm -hmm. Yox, ixrac olunan məhsulun biri neftdir yoxsa xaricə olan məhsulunla biri neft? Hansı doğrudur? Əlbəttə ixrac olunur. Əslində qalsı ixrac özü xaric edilmək deməkdir. Bəli, bu doğrudur. Amma biz ə, hər iki sözün mənasına baxdıqda görərik ki, onların arasında fərq var. Ə, bu, yəni birinci cümlə sırf iqtisadi baxımdandır. Yəni biz ixrac sözünü iqtisadi termin kimi ortaya qoyuruq. Mm -hmm. Amma sadəcə bəli, fiziki baxımdan xaric olunur. Amma doğru xaric olunmaq sözünün istənməsi doğru deyil. Nəyə görə? Çünki Bəli. söhbət burda iqtisadi naqamdan gedir. Çox sadə misallarla da qeyd eləyə bilərik. Yə, məsələn, anam başımın yanında dua oxuyurdu. Hə. Burda əslində başımın üstündə dua hə. oxuyurdu olmalıdır. Və ya xot tez-tez işlədilən sözlərdir. Bunlar bir-birimizə deyirik ki, WhatsApp-da o şəkli mənə at, səs at əslında göndərmək olmalıdır. Atmaq, tullamaq bu hansısa lazımsız bir əşyanın artıq bizdən kənar edilməsi anlamına gəlir. Biz məsələn WhatsApp üzərindən, WhatsApp üzərindən göndər, yaxud WhatsApp-la göndər, WhatsApp-da göndər, WhatsApp-da at. Bunlardan danışarkən biz həmin jarqonda danışırıq. Bəli. Məsələn siz kiməsə rəsmi müraciət eddikdə bunu deyə bilməzsiniz əlbəttə. Kimənə zəhmət olmasa. E-maili bunu... məsəl üçün at deyə bilmərik. E-maila göndər. Göndər, bəli. Amma ümumi olaraq jarqonda danışsa, biz bunları istifadə edirik. Nəyə görə? Biz siz ə, dil bir mənalı bir məfhum deyil. Bir yollu bir şey deyil. Yəni ə, əgər bir şeyə əlbəttə siz dediyiniz doğrudur ki, WhatsApp-na atmırlar, göndərirlər. Amma ə, Harda bunu demək lazımdır? Bəli. Rəsmi danışıqda deyirik, yazışmada yazırıq. Doğrudur, mu? amma siz öz dostunuzla, tanışınızla danışanda siz artıq jarqonla danışırsınız. Bəli, üslubların fərqi Bəli. var. Təbii ki, əgər biz elmi üslubda yazı yazırıqsa, orada bədii obrazlardan və yaxud məişətdə istifadə etdiyimiz sözlərdən istifadə edilməsi də artıq leksik normaların pozulması deməkdir. Doğrudur. Üslubiyyət fərqi var. Məsələn, siz Yenidən də deyirəm, publisistik üslubda yazarkən yaxud ə, elmi üslubda yazarkən burada ifrat dərəcədə frazeoloji birləşmələrdən istifadə edə bilməzsiniz. Halbuki doğrudursa qulaq asmaq da frazeoloji birləşmədir. Amma elə bir frazeoloji birləşmə var ki, onların istifadə edilməsi ən azından etik deyil. Məsələn, hardansa boyun qaçırmaq əvəzinə siz yazırsınız ki, filankəs hardansa dabanına tüpürdü. Doğrudurmu? Elmi üslubda belə bir şey yazmaq olmaz. Bəli. Doğrudur. Bəli. Ə, Amma ondan əlavə də, ondan əlavə də cümlədə sözlərin doğru yöndə işlənmə hər zaman insanın sanki gözünə girir. Bu da frazeoloji birləşmədir. Yəni biz bunu görməyə bilirik. Məsələn, tez-tez olur ki, insanlar məqsədlə hədəf sözlərinin işlənməsini eyniləşdirirlər. Hı -hı, Məsələn, sözlər, bəli, bəli, biz yazırlar ki, biz bu hədəfə nail olmalıyıq. Amishurası hədəf artıq qarşımızdadır. Ona hədəf ona layiq olmaqdır. Bəli, bəli. Hələ mərhumla mərhumumu təsəssən salar. Bu artıq daha çox arfoqrafik səhvdir. Hə, məqsədə məsələn, məqsədən ayrılırlar, doğrudurmu? Məqsədən ayrılırlar. Hədəfi vururlar. Bəli. Doğrudurmu? Yəni bu hədəfi aradan götürürlər. Bunlar fərqlidir. Hədəfə hədəfi vurmaq bizim məqsədimizdir. Məqsədlə hədəf eyni deyil. Yaxud heç məsələn tapılmamış sirri gördük. Tapılmamış sirr deyil, açılmamış sirr. Açılmamış sirr. <laughs> onsuz da var. Axtarmaq lazım deyil, doğurda bir sirr onsuz da var. Bunu açmaq lazımdır. Frazeoloji birləşmələr, obrazlı ifadələr və məcaziliyyə aid deyil bu norma pozuntuları. Frazeoloji birləşmələrin bəli, işlənməsi Doğrudur. Çünki biz hətta istənilən üslubdakı nitqimizdə biz frazeoloji birləşmələrdən istifadə edirik. Biz elədir ki, əlbəttə bunlar məcazi birləşmələrdir, həqiqi mənada değillər. Amma, yəni məsələn qulaq asmaq, göz dikmək, o qədər bu cür birləşmələr bəli, var. Bəli, artıq daşlaşmış ifadələr. Bəli, biz onlardan çox istifadə edirik əslində. Mhm. Bu dəqiqə bəlkə də bir-birimizə bu barədə nümunələr göstərsək, daha azdım bunu nə göstərər, amma danışığımızda görürük ki, daha çox istifadə edilir. Diltimizdə daha çox reallığa çevrilir, bəli. bəli. Və ə, bəzi sözlər var ki, onlar zaman keçdikcə semantik olaraq daralır və yaxud genişlənir. Məsələn, mətbuatda ən çox işlədilən sözlərdən biri mütləq sözü. Ərəbcədən tərcümədir. yükəli, vahiməli mənasını verir, amma bu o qədər genişlənib ki, semantik olaraq Artıq bizdə bu gözəl ifadəsinə, əsrarəngiz ifadəsi Də ilə hətta sinonim kimi işlənir. Doğrudur. Sözlərin məna çalarlarının artması bütün dillərə uyğun bir prosesdir, çünki dil təbii bir mənfunda, insanlarla, cəmiyyətlə birbaşa əlaqəli olan bir məfhumdur. Gəlin mən sizə bir şey deyim, dilimizə varvarizmlərin daxil olması onunla bağlıdır ki, insanlar artıq dilimizdə işlənən söz, sözlərin mənalarını zənginləşdirmirlər. Bəli. Məsələn, daha tez-tez işte "case" sözünün on əvəzində təki məsələ deyil, deyə bilərik, hal deyə bilərik, vəziyyət deyə bilərik və s. və bir çox söz deyə bilərik. Nədirəm məsələn belə ingiliscə biz nəyə görə məsələn ə, "case" sözünü amma dilimizdə işlədərkən bir çox sözün qarşılığı bildiyimiz kimi dilimizdə alınma sözlər də var, milli sözlər də var. Bu hər bir dil üçün normal olan bir prosesdir. Çünki bildiyimiz kimi dünyada məsələn qüdrətli dillərimizdən ingilis dili, rus dili və digər ə, geniş imkana malik olan dillər ona görə oca geniş imkanlara malikdir. Çünki onların daşıyıcılarında alınma söz kompleksi yoxdur. Bəli. Götürülən alınma işlədirlər. sözləri milliləşdirirlər. Bəli, bəli. Almamaz sözü elə olmağdı onsuz da. Murad da. bəy, əkiz sözü həmişə mənim üçün maraqlı gəlib. Əkiz sözü 2 mənasını mələ, verir. Mələ. Amma bəzən işlədirik ki, 3-əm əkizləri, 4-əm əkizləri. Bu nə dərəcədə doğrudur? Əslində doğru deyil. 3-əm əkizləri olarsa, onda 6 uşaq hesab olunur. Çox maraqlı sualdır. Ümumiyyətlə əkizlər dedikdə, ola bilər ki, əkizlər 3 nəfər olsun, 4 nəfər olsun, yox ən azı iki nəfər olsun. E, bu onu bildirmir ki, əkizlər e, mütləq iki nəfər olmalı idi. Sadəcə təbii proses nəticəsində 3 və ya 4 olur. 3-əm, e, 4-əm e, və e, digər bu cür sözlərdə əkizlərin sayını göstərmək üçündür. Yəni biz əkiz olduq göstərdikdə, yəni əkiz dedikdə, o təsils təsəvvür edin Doğrudur, biz hər dəfə biz biz tez-tez bu halla qarşılaşmırıq, amma e, qarşınızda 3 əkiz var. Siz artıq deməsəl dedikdə e, ki, filan kəsər əkizlərdir, artıq anlayırsınız ki, qarşınızdakı 3 nəfər əkizdir. Yəni biz bunu belə işlədirik də, bu da artıq daşlaşmış bir fikir kimi bəli, bəli. bizim e, nitqimizə, dilimizə daxil olub. Mən hər zaman demişəm bunu ki, bizim lüğətlərimiz elektron olmalıdır. Hı -hı. Çünki dil yerində dayanmır dəyim yəni şərh ifadə yetənəzdir. Yəni hərəkət mütəhayillik bir məfhumdur. Ona görə də bizim lüğətlərimiz elektron olmalıdır. Nəyə görə? Baxın, görürsüz siz deyirsiniz ki, filan sözlərə yeni mənalar əlavə olunur, artıq filan dırşdırıq, artıq filan cür öyrəşirik. Bizim izahlı lüğətlər isə ona çatdırmır. Bəli, Biz, bizdə az, mə 4 4 cilt izahlı lüğət var. Siz təsəvvür 5 il, 6 il ərzində bir dil necə qabağa gedir, doğrudurmu? Dəyişir, elədimi? Yeni sözlər əlavə olunur. Yaxşı, yəni yeni sözləri qoyaq qırağa alfoqrafik lüğətidir o. E, sözlərin mənalarının zənginləşməsi. Əgər elektron ol, olsa, sözə yeni mənaları elə e, onlayn formada əlavə eləmək olar. Əlavə Biz edir. Bizdə Azlex.az saytı var o işdə məşğul bəli. olur. Amma nə dərəcədə? Yəni o kitab üzərindən, o mənbə bəli, olaraq. Bəli, Azdexsin, yəni Azdex mə, mənim səhifəmdəki kimi Azdexin haqqı yoxdur axı ki, özündən hər hansı bir məna əlavə edirsən. Azdex göstərir ki, filan söz, tutaq ki, bu mənbəyə görə mən bunu belə qeyd edirəm. Bəli, sözü o yerdə qeydə bucür yazılıb, filancür, bucür yazılıb. Mə, məndə də elə bir şey deyil ki, yəni grammar sayfasının özün də haqqı yoxdur ki, özündən hansısa bir sözə məna əlavə edəsən, belə-belədir. Belə, yəni biz bunu dikteydən bir ə, qurum deyilik. İzahlıl sözlərin məna çalarlarında çalarlarında bu cür dəyişikliyi daha sürətlə eləyə biləcək, daha rahat eləyə biləcək. Təşəkkür edirik Murad bəy. Çox sağ olun maraqlı söhbətə görə. Mən təşəkkür edirəm. Çox sağ olun. Dan maraqlı idi mənə. Dil təkcə ünsiyyət vasitəsi deyil. Yalnız ictimai hadisə də deyil. Dil bizim bir-birimizə olan dəyərimizdir. Çalışaq ki, dilimizin dəyərini bilək və onu qoruyaq. Görüşərik.